Şimnaz, aktrisa, zaten biz sen aktrisa kim tanıyordun? Mübarek hobi kim bakırsan veya da ciddi bakırsan onu önce senden soracağım. Ama ruh haline yakın olan o 5 dakikada, 3 dakikada verdiğin obraz mahnıda yoksa tövhercimle aktrisa kim işleyen de sen daha çok lezzet alırsan? Ben umumiyetle ne iş görürümse ondan haz almalıyım. Yani ki hiçbir şey ve hiç kim beni hiç ne kadar eleyebilmez. Ümumiyyətlə çalışdığım kollektiv olmalıdır. Çalışdığım kollektiv mənim xoşuma gəlməlidir. Usloviyalar xoşuma gəlməlidir. Xoşlayıram ki, ətrafımda peşəkar olan insanlar olsun. Və hobi kimi baxmıram. Yox, mən həmişə oxuyurdum və musiqi təhsilim də var. Sadəcə olaraq kütlə məni aktrisa kimi tanıdı. Amma əslində mən həmişə oxumuşam və el şənliklərdə də, məclislərdə də iştirak edirəm və çox sağ olsunlar.